Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Efirdə xəbərlərdir, studiyada Ülviyyə Əliyeva. Rustavidə internet adlanan yaşayış ərazisində 10 yaşayış binasının fasadının yenidən qurma və təmir işləri keçirilməsi planlaşdırılır. İşlərin görülməsi üçün Rustavi Meriyası tender elan edib. Rustavi Meriyasının infrastruktur və nəqliyyatın inkişaf xidmətinin verdiyi məlumata görə layihənin dəyəri 372 milyonları təşkil edir. Çıxondeli qəsəbəsində Qroneli, Çexi və Georgadze küçələrinin yaşayış evlərinin zədələnmiş fasadları bərpa olunacaq. Bununla yanaşı binaların pəncərə və qapları yeniləri ilə əvəzlənəcək. Tenderin fevral ayının sonuna dək başa atacağı, işlərin isə qalib gəlmiş şirkət tərəfindən yaz aylarında başlanacağı gözlənilir. Rustavi Səhiyyə və Təhlükəsizlik Mərkəzinin məlumatına görə, yanvar ayında qızılca xəstəliyinin sayında artım müşahidə edilməyib, lakin planlaşdırılmamış peyvənlərin sayında aşkar artım var. Mərkəzin məlumatına görə, son 2 həftə ərzində 600-dən çox insan qızılcaya qarşı peyvənd edilib. Xatırladaq ki, yanvar ayında Rustavidə 6 qızılcaya yoluxma halı aşkarlanıb. Xəstəliyə Nəzarət Milli Mərkəzinin məlumatına görə Gürcüstanda qripin yayılmasını azalma halları var. Mərkəzin verdiyi məlumata görə, ötən ilin son həftəsində 100 min əhalinin sayına 276 xəstə düşürdüsə, hazırda bu göstərici 100 min nəfərə 249-dur. Bu ilin yanvar ayının ilk 4 həftəsində bu rəqəm azalıb. Son məlumatlara görə Gürcüstanda H1N1 virusundan 20 nəfər dünyasını dəyişib. Gürcüstana lazımi peyvəndlər gətirilib. Lakin Səhiyyə Nazirinin məlumatına görə hökumət tərəfindən gətirilən əlavə peyvəndlər yalnız hamilə qadınlar üçün nəzərdə tutulub. Qeyd edək ki, hamilə qadınlar üçün peyvənd edilmə pulsuzdur. Dmanisi Bələdiyyəsinin Amamro və Bazaklı kəndlərinin əhalisi ilə görüş keçirilib. Burada kəndə dəstək proqram çərçivəsində maliyyələşdiriləcək layihələr müzakirə olunub. Kənd sakinləri ilə Regionun İnkişaf İnfrastruktur Naziri Muavini, Region Qubernatoru, Yerli Hakimiyyət nümayəndələri və Bələdiyyə Meri görüşərək onların rahat edən problemləri dinləyiblər. Yerli sakinlər əsas problem kimi küçə işıqlarının təmirini göstəriblər. Artıq cari ildə bu problemin aradan qaldırılmasına başlayılacaq. Kəndə dəstək proqramı çərçivəsində planlaşdırılan işlər regionlara tətbiq olunacaq vasitələrlə maliyyələşdiriləcək. Amamlı kəndində həyata keçirəcək layihələr üçün 20 min, Bazaklı kəndində isə 16 min lari nəzərdə tutulub. Rustavli boksçular Gürcüstan üzrə gənclər çempionatında uğurla çıxış edərək medallar qazanıblar. 5 çəki dərəcəsi ilə şəhərimizi təmsil edən idmançılarımız mükafat yerləri əldə edə biliblər. Luka Kublaşvili 52 kg çəki dərəcəsində çıxış edərək 3 görüş keçirib. Rəqiblərini üstələyən boksçumuz 1-ci yeri tutaraq qızıl medal qazanıb. Hazırda idmançılarımız Avropa turnirində iştirak etmək üçün fəal hazırlaşırlar. Ölkədə baş vermiş hadisələri sizin diqqətinizə çatdırırıq. Hesab edirəm ki, pensiya islahatı yaxşı başladı. Bu haqda Maliyyə Naziri İvan Maçavaryani çıxışı zamanı bildirib. Əsas problem investisiya fondunun əməliyyata nə vaxt və hansı formada başlayacağıdır. Bu islahat barədə cəmiyyətə fərqli fikirlər formalaşır. Yəqin ki, bunun hüquqi əsasları var. Noyabr ayında agentlik fiziki olaraq yox idi və 2 ay sonra həm texnoloji, həm də prosessual bir iş qurumu gördüm. Əsas məsələ yenə də pensiya fondunun investisiya fəaliyyətinin necə başlayacağı olaraq qalır, deyə nazir bəyan edib. Qeyd edək ki, 1 yanvar tarixindən etibarən Gürcüstanda yığın pensiya sistemi tətbiq edilir. Gürcüstan Prezidenti Salomon Zurabişvili şəxsi həyatına dair sosial şəbəkələrdə yayılan məlumatlara cavab verərək bəyanat yayımlayıb. Gürcüstanda şəxsi məlumatların manipulyasiyası mütləq olmalıdır. Mən hüquq mühafizə orqanlarını dünən sosial şəbəkələrdə yayımlamış məlumatları araşdırmağa çağırıram. İnternet məkanında xüsusilə naməlum səhifələrdən yayımlanmış məlumatlar təhlükə mənbəyi olmaqla yanaşı, cəmiyyətə ciddi ziyan vurur. Ona görə də bu məsələlərə dair dərhal cəmiyyətin geniş iştirakı ilə müzakirələrə başlamağı vacibdir, deyə bəyanatda bildirilib. Salomon Zurabişvilinin bu bəyanatı Gürcüstan Prezidentinin xüsusi saytında dərc edilib. Biliyə əsaslanmış iqtisadiyyat və insan kapitalının inkişafı hökumətimizin tən prioritetidir. Bu barədə Gürcüstan Başnaziri Mamuka Baxtadze Dünya və Gürcüstan 2019-cu ildə adlı iqtisadi konferansında nitqdə çıxış edərkən bəyan edib. Başnazirin dediyinə görə, əgər təhsil sahəsinə miqyaslı sərmayələr yatırılmazsa, Gürcüstan inkişaf etmiş iqtisadi ölkələr sırasına heç bir zaman qatıla bilməyəcək. Mən dəfələrlə apardığımız iqtisadi siyasətlə yoxsulluğu azalda biləcəyimi qeyd etmişəm. Lakin təhsil sahəsinə miqyaslı sərmayələr yatırılmalıdır, deyə
Baxdadzi bildirib. Kürdistan baş naziri nitqlə çıxış edərkən ölkənin iqtisadi irəliləyişi barəsində də danışıb. Mamuka Baxdadzinin dediyinə görə, inklüziv artım kiçik və orta biznesin inkişafı olmadan təsəvvür edilməzdir. Buna müvafiq olaraq hökumətin prioriteti məsələ kiçik və orta biznesin inkişafıdır. İndi isə dünya xəbərlərindən tanış olun. Venezuela'da baş verən ixtişaşlar nəticəsində ən azı 40 adam öldürüyünü, 850 nəfərin isə hüquq mühafizə orqanı əməkdaşları tərəfindən həbs edildiyi bildirilir. Bu, BMT tərəfindən dərc olunmuş hesabatda açıqlanıb. BMT-nin İnsan Hüquqları üzrə Ali Komissiyası nümayəndəsi Rupert Colville hökumət qüvvələrinin açdığı atəş nəticəsində nümayişlərdə 26 dinç sakinin öldürüldüyü söyləyib. 5 nəfərin polis basqınları, daha 11 nəfərin isə kütləvi ixtişaşlar zamanı soyğunçuların qurbanı olublar. Qeyd edək ki, 21 var tarixində Venezuela'da mövcud hakimiyyətə qarşı kütləvi etiraz aksiyaları başlanıb. Makedoniya hökumətinin yaydığı məlumata görə, Yunanistan və Makedoniya baş nazirləri 2019-cu ilə Nobel sülh mükafatına namizəd olublar. Yayılmış məlumata əsasən 2015-ci il Nobel sülh mükafatı namizədi Makedoniya baş nazirinə məktub yazaraq Nobel komitəsinə Tsipras və Zayevin namizədliyini təqdim edildiyini açıqlayıb. Məktubda Yunanistan və Makedoniya arasında köhnə Yugoslaviya Respublikasının adının dəyişdirilməsi üçün əldə edilən razılaşmanı dünyadakı qarşıdurmaların necə həll edilməsi üçün çox yaxşı bir nümunə olduğu öz əksini tapıb. Amerika Venezuela'ya qarşı yeni sanksiyalar tətbiq etməyə başlayıb. Xüsusilə dövlətə neft-qaz şirkəti üçün məhdudlaşdırıcı tədbirlər tətbiq edilib. Sanksiya çərçivəsində rəsmi Vaşinqton korporasiyanın 7 milyard dollarlıq aktivlərini bağlayıb. ABŞ Xəzinədarlar İdarəsinin rəhbərinin sözlərinə görə Venezuela neftini alan alıcının hesabları dərhal qapanacaq. Sanksiyalara cavab olaraq Venezuela prezidenti Nicolas Maduro onların tətbiqi ilə əlaqədar cinayət törədildiyini açıqlayıb. Venezuela hökuməti şirkətin aktivlərini qorumaq üçün beynəlxalq və Amerika məhkəmələrinə müraciət edəcəklərini bildiriblər. Bugün olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə. Xudafiz.